Salam, hər vaxtınız xeyir olsun, dəyərli müəllimlər. Bu günləri bağça müdirləri üçün ə Artinin təqdim etdiyi çərçivə sənədinə baxacağıq və öyrənmə metodunu müəyyənləşdirəcəyik və çərçivə sənədi bir balaca sizə belə deyək labirint formasında gələ bilər və nəyi necə hazırlaşacağınızı bilməyə bilərsiz. Təbii ki, buna görə video çəkmək qərarına gəldim. Və ilk öncə baxırıq ki, mətn üzrə 15 sual sayı müəyyənləşib. Yəni 3 dənə mətn olacaq və hər mətində 5 sual niparət e, yanaşmalarınız olacaq. Yəni 3 mətnin 5 sualları e, olacaq və bu suallar nədir? Bu suallar oxuyub anlama bacarığımızı yoxlayacaq və mən bir e, mətn paylaşdım sizə bu barədə və həmin mətnin necə gördünüzsə o şəkildə də sizə qəbulda oxuyub anlama sualları düşəcək. Məsələn, burada məntiq nədən ibarətdir? Oxuyub anlama bacarıqları oxucuya informasiyanı düzgün qəbul etməyə, məlumatı əlaqələndirməyə, keçid cümlələri müəyyənləşdirməyə, səbəb-nəticə əlaqələrini müəyyən edib ardıcıllıq, abzaslar, keçid cümlələri müəyyənləşdirmək Informasiyalar arasında uyğunluq hansı ki biz buna nə demişdik? Demişdik, müəllimdəki tənqidi yanaşma bacarığını yoxlayır. Çünki bax burda verilən cümlələr oxuyub anlama bacarığı müəllimin tənqidi yanaşmasını istinad edir. Və mən bu gün həmin mətinə necə münasibət bəsləməliyəm? Mən o mətni oxuyuram və saxşə oxuduğum kimi mən onu həm də başa düşüb, analiz edə bilirəmmi, əlaqələndirə bilirəmmi və o cümlədən ə müəllimlər də həmin mətinlər arasında mətnaltı ifadələr deyirlər. O ifadələri tuta bilirmi? Və burada bir söz var, interpretasiya etmək. Görüm interpretasiya edə bilirmi? Interpretasiya etmək nədir? Cümlələr fərqli cür yazılır, amma eyni mənanı verir. Məsələn, adi bir sözlə deyə bilərik, bu bir növ ə, sinonim sözlər oxşuyur. Məsələn, gözəl, amma mətində verilir gəşəng. Məsələn, mən gözəl və qəşəng sözünün mənasını bilməliyəm ki, elə mən ona uyğun ifadəni mətində müəyyən eləyə bilim. Bu da təbii ki, bizim lüğət bazamızda da yoxlayır, söz bazamızda da yoxlayır, leksikonumuzun zənginliyini də yoxlayır və doğrudan da interpretasiya edə bilmə bacarığımızı yoxlayır. Düzdür, mən gözəl qəşəng deməklə sadə bir cümlə dedim, amma orada bir balaca məsələn, mühakimə, izahat kimi e, fikirlərlə özünü göstərir. Hansı ki, mən bu barədə daha gözəl e, mətni verdim və o mətnin izahını da oxuyub anlamı bacarığa mətnin izahında çox gözəl verdim və ora baxıb əsl qəbulda düşəcək formada onu görə bilərsiz. Və burada yoxlanılan bacarıq mətnəkdəki səbəb-nəticə əlaqəsini təhlil edə bilirmi? Faktlardan yerində istifadə edə bilirmi? Təxəyyülü, yəni yaradıcılığı varmı mətnə aid? Təxəyyülü hardan biləcək? Əgər mənə mətn verəcək və mən o mətnin adlandırmalıyam, mətnə ad qoymalıyam. Mən əgər mətnə doğru adı seçib qoyuramsa, doğru bir əlaqələndirmə ilə başlıq təyin edə bilirəmsə, deməli artıq mənim təxəyyülüm, yəni yaradıcılığım yüksəkdir. O cümlədən əm nəticə çıxarma bacarıqları, doğru faktlara istinad etmə bacarığı, informasiyaların müəyyənləşdirilməsi əsas ikinci dərəcəli olmaqla məlumat məsələn əsas ikinci dərəcəli nədir? Mənə deyəcək 5 dənə ə, variant verib ki, mətnə hansı adı götürə bilərsən. Mən artıq orada yaradıcılığım olmalıdı ki, baxmayaraq 5 dənə faktın beşi də mətində var, amma mətn o 5 faktdan hansının üzərində qurulub. Mətnin mahiyyəti, özəyi və bizə demək istədiyi fikir hansı başlıq adı ilə verilib. Bax o artıq bizim ə, deməli ə ikinci əsas dərəcəli faktları bilməyimizdən irəli gəlir. Yazılı və qrafik elementlərin uyğunluğunu təhlil edir. Təbii ki, bizə indi hansı bir uyğunluğu müəyyən edin desə, o uyğunluğu tapşırıq üzrə həll edə bilməliyik. Yenə də burada abzaslar arasında keçid cümlələr və argumentlərdən irəli gələn sonluqlar. İndi biz argumentlərə baxıb sonluq da müəyyən eləyə bilərik mətnə. Yəni hər cür düşə bilər. Amma e, mən e, sizə nümunə mətn e, izah etmişəm. Bax o cür düşəcək. Sual sayı, sual sayı gördüyünüz kimi 15 sualdır, 3 mətn əsasında. Mətnlər hansı formatda olacaq? Mətnin biri publisistik üslubda olacaq. Biri elmi kütləvi üslubda, biri məişət üslubunda. Burada bir az bizə e, deməli publisistik üslubda gələ biləcək ən gəliz mətnimiz olacaq. Təbii ki, biz qorxmamalıyıq, səbrlə mətnə oxumalıyıq. Orda terminlərdən istifadə olunacaq. O terminlərə biz e, belə deyək, əziyyət çəkməməliyik. Əslində termin deyil, məsələn, e, istifadə olunan sözlərdən biri olsun izahat planlama. Bax bunlar yəni əslində bir elmi bir şey də deyil. Sadəcə olaraq yəni məişət üslubuna yaxın deyil. Yəni elmi kütləvi, yəni həm elmi bir fikir olacaq, həm də kütləvi, yəni həm kütlə bundan yararlanacaq, həm də elmi maarifləndirici bir söhbət olacaq. Məişət isə adi gündəlik üslubda. Bax gördüyünüz kimi birinci mətn bir asan, üç orta, bir çətin sual, ikinci mətn bir asan, üç orta, bir çətin sual, üçüncü mətn bir asan, üç orta çətin sual. Yəni hərəsinin bir dənə çətin sualı olacaq. Təqdim olunan sal modelləri Ə baxın görüm bu tipdə olacaq. Hansı fikir mətində var, hansı fikir mətində yoxdur? Hansı fikir mətindəki informasiyadan ziddiyyət təşkil edir? Verilən suallara cavab tapmaq mümkündür ya mümkün deyil? Səbəb-nəticə əlaqələri, informasiyanın uyğunlaşdırılması, mətnin əsas ideyasının tapılması, cümlələr arasında keçidin, ardıcıllığın pozulması cümlələr arasında, mətnin tamamlanması, giriş əsas nəticəyə uyğunluğu. Və burada da yenə təqdim olunan mətnin məzmunu nədən ibarət olacaq? Məktəbə qədər təhsil siyasəti, uşağın inkişafı, uşaq hüquqları haqqında mövzular əhatə olunacaq təqdim olunan mətnlərdə. Daha sonra burada bizim Məntiq mövzumuz var. Məntiqdən nələr düşəcək? Mətnin məntiqi təhlili, şifrələr mövzusu, məntiqi təhlil necədir? Mənə riyazi bir məsələ deyəcək. Məsələn, həmin o situasiyanı mən sizə uyğun bir situasiyanı test formasında göstərərəm, ataram qruplara baxarsınız. Bu həmin qrupun linkini bu videonun aşağısında yerləşdirəcəm. Həmin o məntiqi təhlil necə olur, onu ən yaxşı məsələ üzərində göstərəm. Burada izah eləməklə sizə aydın olmayacaq. Şifrələr mövzusu da buna uyğun da sizə misallar ataram. Ədədi ardıcıllıqlardır, statistikadır, qrafikdir, dairəvi diaqram, xətti, stollu diaqramlardan çox asandır bu diaqramlar mövzusu. Yəni heç bir çətinliyi yoxdur. Yenə burada məqsəd yoxlanılan bacarıq nədir? Sizin müqayisət etməyiniz, komponentləri müəyyənləşdirməyiniz, ardıcıllıq düzmə, əlaqələndirmə, diqqət, mühakimə, nəticə çıxarma. Bu belə daha sonra keçdik. Deməli, məktəb ə, təhsilin məzmunu, pedaqoji psixoloji yanaşmalar. Bu elə məktəbə qədər tərbiyəçilərlə düşən eyni məsələlərdə bir-iki dənə fərqli var. Məsələn, məktəbə qədər təhsilin məqsəd vəzifələri, inkişaf sahələridir, inklüziv təhsildir, tədrim yanaşmasıdır, təlimin təşkilinə verilən prinsiplər, planlaşdırma, ekskursiya, məşğələni dinləməsinin təşkili və əks əlaqənin verilməsi, valideynlərlə əməkdaşlıq və əks əlaqədə düzgün rəyin verilməsidir. Bunda bilirsiz ə daha sonra Məktəbə qədər yaşlı uşaqlarda şəxsiyyətin formalaşması tələbatlardır, qavrayış, təxəyyül, psixoprosesslərdir, Montessori rejeli əməliyyat təlimidir, bunları da bilirsiniz. Ə daha sonra idarəetmək və qanunvericilik normativ sənədləri var. Əmək Məcəlləsinin düşəcək 2-ci fəslindən 9-cu, 10-cu maddələri və 10-cu maddənin 1-ci bəndi. 7-ci fəslin 42-ci, 47-ci maddələri, 8-ci fəslin 57-ci, 58-ci maddələri, 10-cu fəslin 68-70-ci, 12-ci, -17 17-ci fəslin 114-cü, 118-ci maddələri, 19-cu fəsil, 20-ci fəsil və 21-ci fəsil və 2 19-cu fəsillər sizə düşəcək. Təhsil haqqında qanunlar 3-cü, 4-cü, 12-ci, 13-cü bu maddələrdə bulan hər birini izah verəcəm sizə. Məktəbə qədər təhsil qanunudur, nümunəvi nizamnamədir, büdcədən maliyyələşdirilən məktəbə qədər təhsildir, ştatlar haqqındadır, sonra maddi-texniki bazaya verilən təchizatlardır, sanitar-gigienik normativlərdir. Sonra həmin normativlərdə 1-ci, 6-cı, 1.7 və 1.8-ci maddələrdir və o cümlədən psixoloji xidmətin təşkili qaydaları haqqında Nazər Kabinetinin qərarıdır. Yardım almaq üçün təbii ki, hardan istifadə edəcək? Bax, bu çərçivədən istifadə edəcək. Məsələn, biz psixoloji təlimin təşkili qaydalarını hardan öyrənməliyik? Bax, burada toxunursuz. Bax, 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 bura, əziz müəllimlər. Toxunursuz, baxın bura, linkə. Və mən bura toxunuram və e, gələcək indi. E, baxın, bu Nazirlər Kabinetinin qərarıdır və burada ümumi müddəaları e, başlayıram oxumağa. Bax bu şəkildə e, bu maddələri oxumaqla siz qısa da maddələrdir, e, öz təcrübənizi artıra bilərsiniz. Və yaxud digər e, maddə, məsələn, burada maddə Tenke bazaya verilən tələblərdir. Baxın bu şəkildə oxuyursunuz, görürsüz. Bax bu şəkildə oxuyursunuz və beləliklə öyrəməyə nail olursuz. Bu qədər müəllimlər uğurlar.